94. ildən bugünə qədər ilk dəfə idi ki, Azərbaycan işğal edilmiş torpaqların bir hissəsini işğalçılardan azad etmişdir. Aprel döyüşləri hərbi dərsliklərə salınmalıdır. Azərbaycan ordusu bu döyüşlərdə peşəkarlıq, qəhrəmanlıq, məharət göstərmişdir. Aprel döyüşləri bir daha Azərbaycanın qüdrətini göstərdi, ordumuzun gücünü göstərdi. Xahiş edirəm ki, bütün dünya Azərbaycanlıları tərəfindən bizim qəhrəman hərbçilərimizi salamlayaq.